Uşaqlarda qəlyanaltının önəmi haqqında söhbət eləmək istəyirəm. İnsanlarda yeməklə bağlı alışqanlıqlar əsasən uşaq yaşlarında formalaşır və gələcəkdə bu alışqanlıqları dəyişmək çox çətin olur. Sağlamlıq baxımından ən mühüm məsələ yeməyin keyfiyyəti və miqdarıdır. Buna görə də uşaqların yeməklə bağlı alışqanlıqları onların sağlamlığında əsas rola malikdir. Uşaqlar əsasən səhər, günorta və axşam yeməklərini ailə ilə birlikdə yedikləri üçün bu xüsusda alışqanlıq ailə mühitində formalaşır. Lakin məktəbli uşaqlar günün müəyyən hissəsini ailədən kənarda keçirdikləri üçün məktəb və ya kənar mühitdə dostları ilə qəlyanaltı edirlər. Bu isə onların yeməklə bağlı alışqanlıqlarında dəyişikliyə səbəb olur. Belə ki, araşdırmalara görə uşaqlar əsasən valideynləri ilə birlikdə olmadıqda daha çox hazır yeməklər, qazlı içəcəklər, mayonez sosuna və digər zərərli və sənaye mənşəli qida vasitələrinə üst tuturlar. Xüsusilə inkişaf halında olan uşaqlarda bədənin gün ərzində ehtiyac duyduğu enerjinin təmin edilməsində qəlyanaltının xüsusi önəm kəsb etdiyini nəzərə alaraq, səhər, günorta və axşam yeməkləri arasında qəlyanaltı kimi daha çox meyvələr, tərəvəz və ağartı məhsullarında, o cümlədən süd və qatığa daha çox yer verilməsi tövsiyə edilir. Qəlyanaltı elə formada olmalıdır ki, bədənin enerjiyə olan tələbatını təmin etməklə yanaşı, günün əsas yemək vədələrinə mənfi təsir buraxmasın. Yəni, qəlyanaltı olaraq uşağa ağır yeməklər və şirniyyatların verilməsi daha sonra uşağın əsas yeməkdən imtina etməsinə səbəb ola bilər. Belə ki, bu da uşaqda ya çəkinin azalması, yaxud da çəkinin həddən artıq artması kimi mənfi nəticələrə səbəb ola bilər. Aydın məsələdir ki, qəlyanaltı kimi uşaqların sənaye mənşəli ərzaq məhsullarından istifadə etmələri onların sağlamlığına ciddi mənfi təsir buraxmış olur. Belə ki, bu növ qidalar uşaqlarda yalançı toxluq hissi yaratmaqla onlarda günün əsas yemək vədəsinə marağın sönməsinə səbəb olur. Bu isə uzun müddətdə bədəndə maddələr mübadiləsinin pozulmasına və bəzi xəstəliklərə səbəb olur. Eyni zamanda sənaye mənşəli qidalar yüksək kaloriyaya malik olduqları üçün uşaqlarda piylənməyə və artıq çəki probleminin yaranmasına səbəb olur. Bütün bunları nəzərə alaraq, uşaqlarda düzgün qəlyanaltı alışqanlığının yaradılması, sənaye mənşəli qidaların zərər və ziyanlarının uşaqlara öyrədilməsi və onlarda süd, xurma, alma, armud, portağal kimi faydalı meyvələrə maraq oyadılması zəruridir.